Ben ölerim. Bağrım çatlar. Bunun o cemaatten kaldan uğradığım özü yese. Ya ne yese bunu alıp devletin ordusuna sarf etmek lazımdır. Bundan maralanan yoktu. Kanalımıza müraciət edən Sabirabad rayon sakini Abuzər Əhədov bildirir ki, rayon regional agrolizing idarəsinin rəisi Məqatil Yunusov korrupsiya ilə məşğuldur. O, əlavə edir ki, Yunusov aqrar təsərrüfata ayrılan pulları mənimsəyir. Vətəndaş qeyd edir ki, məsələ ilə əlaqədar aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticə görməyib. Əksinə, Yunusov onu təhdid edərək həbs etdirəcəyi ilə hədələyib. Agrolizing rayon regional idarəsinin rəisi Məqatil Yunusovdan mən şikayətçi idim. Bu gözümün qabağında talansınla məşğul idi. Bu yırtıcı canavar o bu 5 dəfə bizim işıq təsərrüfatına müdür gəlib və rayonlarda işıq idarəsində müdür olub. Bu adam harda işləyib, çalıb çapıb gölüm üstü açılacaq, qaçıb keçib rayon regional agrolizingin yaxşı rəhbəri vardı. Onu çıxartdırıb sərliyib, oranı ələ keçirdi. Təzə-təzə texnikaları bu adam söküb satdırıb. Ondan sonra bütün perspektivlərdir, nə bilim o kübrələrdir, dərmanlardır, onun hamısın icra nümayəndələr 2018-2019-cu ildə onları cinayət ortağı eləyib özünə dədə malı kimi icmal sənətinin altına qol çəkdirib satdırıb mənimsəyib. Küllü miqdarda bunun var, dövləti var, cənab prezident. Bununla maraqlanmaq lazımdır. Bu, mən ölərəm, bağrım çatlar. Bunun o cəmaatdan, xalqdan uğurladığım özü yesə, ya ne yesə, bunu alıb dövlətin ordusuna sərf eləmək lazımdır. Bununla maraqlanan yoxdur. Bu 5 tane predimet 2 yerde maşın təmini sefi açıb. 2 yerde tuvalet biznesine kadar var. Ləncəlanda işlerine yağ dağılıb. Bu adam vatandaşta villa tiktirib. Rayonun özünde villası. 5-6 harcı maşını. Bu neyle elde edilir? Bu maşın da böyle 2000 maaş alsın bu adam. Bu 2000 maaşla bu bir milyarda yakın pul kazanın bunu hardan elde edip cemaatin gözünün kabağında idarenin cim başında oğlu cemaatin gözünün kabağında onun bunun üstüne sürün basın burada şehitlerimiz geleyle basın makıta onu cemaata zulmeli cemaatin hissiyatını oynayır hiç kim bunu maraqlanmır hala yazmışam görün ne kadar yazdım 1000 maaştım ben elde şikayet yazmışam aşağısı. Bu 110 tane mektup, 70 telegrama, 11, 7 defa internet kanalına müracaat etmişim. Bakan yoktu. Yukarı başı özü deyir ki, benim yukarı idare özün ifadesiyle benim hiçbir şey, bu şeyler itim pişeyim yoktu adıma. Özü de deyir bana, prezident aparatında benim adamım var yüksek çinli. Sen bana hiç sadılenmezsin. Gel, herhalde sen yazırsan yaz. Ben bunu düz yola kaytarmak istedim. Bu adam ansı ki bu adam yamağlı şalvarla galoş ayakkabıyla Kürdemir'den bizim buraya gelen uşağıydı. Bu kadar bu kudunu harınlaşıp gözü ayağının altını görmüyor. Talansınla meşguldu. Biz şikayet etmiştik. Geldiler yokladılar 1,5 milyon rastlata yazdı. Akt yazdılar. Bu şeyin molla kalmadı. Rayonun en hürmetli adamların töktü bizim üstümüzde. Dedi al bela, buram bela, hamısını okurladıklarımı da kaytaracağım. Bu şeyleri de düzelteceğim, ben tutturma. Götü oğlum götürdü, izahat verdi. Dayı biz de insanız, müsallam dedi, bu emelden el çekir. Bizi anlattı, emelden el çekir. 10 kat üstüne koyup, her içinden de pis işlerle meşguldu. Yukarı baş idare eden de Elmin Rahmanov, Rafael Guliyev, Ramik Nebioğlu var, problemler idaresi var orada. İlyas Hasanov, bunların hamısı bu adamlar mene sahte cevaplar verir, şablon şeklinde. Bu adam değil,
Heç bir de yazsın, seni deyip seni mahkemeye verip tutturacağım. Deyirəm, siz korkmuşsunuz prezidentten, korkmuşsunuz Allah'tan, ben neyimi tutturacağım, oğul da sizsiniz. Uşaklarınız terbiye getmir, hanımlaşım ciple gezdir, onun üstüne sürür. Henüz 3-4 tane villos, sen bununla ortarsan bunun cinayetine, sen ben neyimi tutturacağım, 73 yaşım var, gel tuttur sen beni. Hede korku gelinler, benim üstüme cümü bu adam deyip sen, bu devam efendim, 6-7 mefendatör şahittir. Ben elinden gücünü aldılar, beni hastalığa düştüm, iki defa ağır ameliyat geçirmişim. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin araşdırılmasını və günahkarların cəzalanmasını xahiş edir. Baxmırlar, cənab prezident, sizə müraciət edirəm, xahiş edirəm, imdad diləyirəm. Yox, rəddir, əcəbəcə, mən yalan deyirəm, məni tutdur, bastır da damağı özəliyinə. Ay kişi, bu şikayətə baxmırlar yerlərdə. Sənə gedən şikayətin birin çeşitlərə çeşitlə peçədə qaytarlar. Biri çatmır sizə, əməliniz yoxdur.